Bəli, hazırda paytaxt Ankara'da Prezident Sarayının tam önündeyik ki, bir neçə dəqiqə bundan öncə Türkiyənin Vitse Prezidenti Fuad Oktay məhz burada Azərbaycanın baş naziri Əli Əsədovu qəbul etdi. Təkbətək görüş keçirildi və ardından Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Azərbaycanın baş naziri Əli Əsədov arasında görüş başladı. Hələ də davam eləyir təkbətək görüş və hansı məsələlər müzakirə edilir bu barədə hər halda mətbuata bir açıqlama veriləcək baş nazirin mətbuat xidməti tərəfindən, eləcə də təbii ki Türkiyə tərəfindən. Ümumilikdə isə edelim ki 2 gün davam eləyəcək bu rəsmi səfər. Ötən gün Azərbaycanın baş naziri Əli Əsədovun başçılıq etdiyi nümayəndə heyəti paytaxt Ankara'ya gəldi, Sənboğa havalimanına eniş etdi və daha sonra bugün səhər saatlarından artıq rəsmi səfər başlamış oldu. Görüşlərə ilk olaraq anıt qəbrin ziyaret edilməsiyle başlanıldı. Daha sonra isə nümayəndə heyəti başnazirlə birlikdə Prezident Sarayına gəldi. Bəs nümayəndə heyətində kimlər var? Bu barədə istəyərdim danışmaq. İqtisadiyyat naziri Mikail Cabbarov, eləcə də Ekologiya və Təbii Sərvətlər naziri Muxtar Babayev, Xarici İşlər nazirinin müavini Xələf Xələfovun, Naxçıvan Muxtar Respublikasının başnaziri Səbuhi Məmmədov və bundan başqa onu da qeyd edeyim ki, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev, Təhsil Naziri Emin Əmrullayev də nümayəndə heyəti arasında da onu da vurğulayım ki, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev artıq bir neçə gündür ki, paytaxt Ankaradadır və bir sıra mühüm görüşlər keçirib ki, bu barədə də artıq mətbuata müəyyən açıqlamalar verilib məhz nazir tərəfindən. Az öncə dediyim kimi COVID-19 ilə mübarizə çərçivəsində nəzarət çox güclüdür və gələn nümayəndə heyəti, eləcə də görüşlərə qatılan mətbuat nümayəndələri COVID-19 testi edildikdən və cavab təbii ki negatif çıxdıqdan sonra bu görüşmələrə ümumilikdə Prezident Sarayı ərazisinə və görüşmələrin keçiriləcəyi məkanlara buraxılır. Biznes forum keçiriləcək az sonra və bu biznes forumda Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarov, Türkiyənin İqtisadiyyat Naziri Ruxar Pekcan çıxış eləyəcək. Az öncə də vurğulamışdım ki, bu görüş ümumiyyətlə baş nazirin nümayəndə heyəti ilə birlikdə Türkiyə səfəri çox önəmlidir. Hər iki ölkə arasında eləcə də iqtisadi, təhsil, mədəniyyət, ekologiya, yəni belə deyək də bir ölkə üçün nə lazımdırsa bütün sahələr məhz bu görüşdə əhatə edilib. Görüş davam edir. Prezident sarayında Azərbaycanın baş naziri Əli Əsədovla Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan arasında. Az sonra bitəcək və dediyim kimi biznes forum öz işinə başlayacaq.